Ölkəmizdə bir sıra rayonlarda üzüm sahələrinin artırılması məqsədi ilə itkinçilik təsərrüfatları mövcuddur. Lakin bu sahənin mütəxəssislərinin sözlərinə görə, sözü gedən müəssisələrin adı olsa da əslində real istehsal həyata keçirə bilmirlər. Cəlilabadda uzun müddət mövcud olmuş belə təsərrüfatlardan biri fəaliyyətsiz olduğu üçün ötən il ləğv edilib. Hazırda ölkəmizdə əksər tinklər isə İtaliya və Fransadan idxal olunur. Xaricdən çalaq üzüm sortlarının gətirilməsi müəyyən baxımdan sərfəli olsa da, onun riskli tərəfləri var. Bu üzüm tinglərinin hamısı heç də bizim respublikada özlərini müsbət istiqamətdə göstərə bilmir. Çünki müxtəlif torpaq iqlim şəraitindən gətirildiyi üçün uyğunlaşması, onun rayonlaşması və s. Uzun illər tələb edir. Eyni zamanda bu tinglərlə respublikamıza müxtəlif karantin obyektləri, xəstəlik və zərər vericilər də daxil ola bilər. Bundan başqa xaricdən yeni üzüm tinklərinin gətirilməsi yerli üzüm sortlarını da tədricən sıradan çıxarır. Buna nümunə olaraq deyə bilərik ki, Sovetlər dönəmində Cəlilabadda olan üzüm sortlarının 70%-ni yerli üzüm sortu olan həmşərə təşkil edib. Hazırda isə bu sorta Cəlilabadda barmaqla sayılə biləcək qədər rast gəlinir. Üzüm tinklərinin idxalı əlavə dəyər vergisindən azad olunmasına baxmayaraq, onun bir ədədi 3 manata başa gəlir. 1 hektar sahəyə 1650 ədəd tingin əkilməsi üçün hər bir fermer azı 5-6 min manatdan keçməlidir. Halbuki yerli istehsal olacağı təqdirdə bunu bir neçə dəfə ucuz başa gəlməsi mümkündür. Və Aqrar Subsidiya Şurası artıq bu günlərdə müxtəlif sahələrə veriləcək subsidiya ilə bağlı əmsalları müəyyənləşdirib və sırf üzümçülüklə bağlı iki istiqamət vardır. Bunlardan biri təbii ki, üzüm tinkçiliyinə dövlət dəstəyinin verilməsidir. Müəyyən kvota çərçivəsində üzüm tinki istehsal edib satan fermerlərə dövlət subsidiya ödəniləcək və satılan hər tinkə görə 20 qəpik subsidiya ödənilməsi nəzərdə tutulubdur. Qüvvəyə minəcək dövlət dəstəyindən təkcə tinkçiliklə məşğul olanlar deyil, həm də üzüm bağı salan fermerlər yararlana biləcəklər. Belə ki, bu ildən etibarən üzüm bağlarının salınmasına görə hər hektar üçün fermerə 600 manat subsidiya verilməsi nəzərdə tutulub. Cabir Məmmədov, Səs TV, Cəlilabad.